Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xeyli müddətdir Moskvada yaşayan müğənni Fədai Laçın sosial şəbəkədə yeni görkəmdə olan fotosunu paylaşıb. Bir az lent azı istinadən xəbər verir ki, ifaçı paylaşımına bəzən elə ümitsiz xəyallar qururam ki. Amma o xəyalları heç bir gerçəyə dəyişmək istəmirəm. Xəyallar qanadında yaşamaq maraqlıdır sözlərini qeyd edib. Azərbaycanın tanınmış jurnalisti Svetlana Nəcəfova vəfat edib. Milli Az bildirir ki, Mətbuat Şurası Svetlana Nəcəfovanın vəfatı ilə əlaqədar nekroloq yayıb.